Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyi ilə bağlı Sumqayıt şəhərində hərbi prokurorluq əməkdaşlarının iştirakı ilə tədbir keçirilib. Çıxış edənlər xalqımızı zamanın sərt sınaqlarından çıxaran, hər bir çətin vəziyyətdən ən düzgün çıxış yolu tapan ümummilli liderin həyat və fəaliyyətindən danışıblar. Heydər Əliyev siyasətini yeni müstəvidə dövrün tələblərinə uyğun şəkildə davam etdirən Prezident İlham Əliyevin rəhbərliyi ilə son 20 ildə qazanılan uğurlar da qeyd edilib. Bildirilib ki, bu siyasətin nəticəsi kimi torpaqlarımız işğaldan azad olunub.